Bugünkü qonağım Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müavini Fuad Qəhrəmanlıdır. Fuad Qəhrəmanlı həm də İctimai Palatanın miting komitəsinin üzvüdür. Aprelin 2-sinə İctimai Palata miting elan edibdir. Vəziyyət necədir? Hazırlıq işlərinə yerlədi. Bakı Şəhər İcra Hakimiyyəti sizə cavab veribdir mi? Demək olar ki, hazırlıq işləri uğurla yekunlaşıbdır. İki gün bundan öncə İctimai Palatanın miting komitəsinin toplantısı oldu. Və biz orada görülmüş hazırlıq işlərini dəyərləndirdik və artıq İctimai Palata olaraq aprelin 2-sində miting keçirməyə tam hazırıq. Xalq cəbhəsinin yerli təşkilatlarında mitingə hazırlıqla bağlı toplantılar keçirilib və təqribən biz iştirak edəcək partiya üzvlərinin tam siyahısını, sayını müəyyənləşdirmişik. Ancaq biz nəzərdə tuturuq ki, İkisində keçiriləcək miting təkcə İctimai Palatada təmsil olmuş partiyaların və orada təmsil olmuş qeyri-hökumət təşkilatlarının, müstəqil şəxslərin iştirakı ilə olmasın, o ümumxalq mitingi olsun, cəmiyyətin Azərbaycanda dəyişikliklər istəyən bütün təbəqələrinin narazılığını, etirazını ifadə etsin özlüyündə. Və bugün biz Bakı Şəhər İcra Hakimiyyətinə mitingin keçirilməsinə bağlı, etdiyimiz müraciətlə bağlı cavabı aldıq və çox təəssüf ki, bu cavabda da əvvəlkilər kimi oldu və bizə uzaq bibi heybəti təklif etdilər. Bu, faktiki olaraq imtina anlamına gəlir və sadəcə olaraq fərq ondan ibarət oldu ki, bu dəfə məhz Nərimanov kinoteatrı qarşısında mitingin keçirilməsi üçün orada nəqliyyatın dayanmasına əsas əngəl, əsas maniyyə kimi orada nəqliyyatın hərəkətinə bunu məhdudlaşdıracağını və mitingə qatılmaq istəməyən parka gəlmiş şəxslərin orada belə deyək, narahat ola biləcəyini arqument kimi gətiriblər. Ancaq hesab edir ki, təbii ki, bu çox ucuz, əsassız və eyni zamanda hüquqa zidd olan bir bəhanədir. Ona görə də biz əvvəlcədən bəyan etmişdik ki, əgər Nərimanov kinoteatrı qarşısında bizim müraciətimizə uyğun olaraq müsbət cavab verilməsə, biz fəvvarələr meydanında hakimiyyətlə razılaşdırılmamış aksiyanı keçirəcəyik. Və tamamilə bu aksiyanı uğurla keçirməyə hazırıq və hesab edirəm ki, hakimiyyət əslində Azərbaycan konstitusiyasına və sərbəst toplaşmaq haqqında qanunun tələblərinə pozaraq bu cür qanunlu aksiyaların keçirilməsinə, sərbəst toplaşmaq azadlığını məhdudlaşdırmaqla ölkədə siyasi qarşıdurma mühiti yaradır və siyasi proseslərin qanun çərçivəsində inkişafına əngəl yaradır. Bu baxımdan yarana biləcək hər hansı qarşıdurmanın, gərginliyin də məsuliyyəti məhz Azərbaycan iqtidarının üzərinə düşür. Deməli, miting fəvvarələr meydanında keçiriləcək. Bəli, bəli. Bu dəqiqdir. Bəli. İkinci, miting qabağı mən indi baxdım İctimai Palatanın məlumatına. Saxlananlar da var. Nə qədər adam saxlanıbdır? Kimlərdir bunlar? Aparıcı qüvvələrdir, aparıcı adamlardır, fəallardır, kimdir? Bilirsiniz, miting qabağı adətən Azərbaycanda artıq biz buna öyrəşmişik. Mitingi təşkilində fəal iştirak edən şəxslər həbs olunur. Bununla hakimiyyət həm bir tərəfdən mitingin təşkilinə mani olmağa çalışır. Digər bir tərəfdən isə bu həbslərlə bağlı informasiyalar mediada yer alır, cəmiyyət arasında yayılır və bir ajiotaj, bir qorxu yaratmağa çalışır ki, miting öncəsi artıq həbslər başlanmışsa, mitingdə də bu davam edə bilər və insanların mümkün qədər bu cür psixoloji vasitələrdən istifadə edərək insanların bu aksiyaya qatılmasını əngəlləməyə çalışırlar. Çünki çox narahatdırlar ki, bilirlər ki, öz siyasətləri nə Azərbaycan cəmiyyətində çox böyük narazılıq var və cəmiyyət ölkədə ciddi, köklü demokratik dəyişikliklər istəyir. Ona görə narahatdırlar ki, insanların axını ola bilər, çox böyük izdihamlı aksiyalar ola bilər və bu aksiyaları artıq nəzarət altında saxlamaq, konservləşdirmək mümkün olmaya bilər. Ona görə belə bir öz aləmlərində preventiv vasitələrə əl atırlar və artıq bu günə qədər ondan yuxarı şəxs saxlanılıbdır və bu saxlanılanlar da yaşadıkları ya evdən aparılıblar, ya yaşadıkları evlərin qarşısından aparılıblar və hamısına da ənənəvi ittihamlar irəli sürülür, güya polisə müqavimət və olduğu yerdə asayişi pozma. Yəni, sual olur, bəs indiyə qədər bu adamlar ancaq mitingə nəfəsi asayişi pozurlar və yaxud da polisə müqavimət göstərilir. Bu adamlarda doğrudan da belə bir xüsusiyyət varsa, deməli, indiyə qədər də bunlar hansısa dövrlərdə həbs olunmalıdırlar, belə saxlanmalar olmalıdır. Yəni, açıq görsənir ki, bu siyasi sifarişdir. Və hesab edirəm ki, Azərbaycanda demokratik dəyişikliklər uğrunda mübarizə aparan insanlar bütün fədakarlıqlara, bu hakimiyyətin bütün təzyiqlərinə
psixoloji baxımdan, mənəvi baxımdan hazırdırlar və bu cür xırda təzyiq vasitələrindən və döyməklə, tutulmaqla, həbs etməklə insanların gözünü qorxutmaq mümkün deyil. Hələ heç bir avtoritar rejim bu cür üsullarla, xüsusilə son təcrübə onu göstərir ki, öz mövcudluğunu qoruyub saxlaya bilməyib, ona qarşı olan narazı qüvvələri öz mövqeyindən çəkindirə bilməyib. Əksinə bu cür metodlar cəmiyyətdə radikalizmi daha da körüklüyür və qarşı durma mühitini dərinləşdirir. Amma iqtidar qəzetləri, rəsmi qəzetlərdə xüsusilə də, məsələn, Azərbaycan qəzetində mən dünən baxdım, təxminən 10-a yaxın məqalə dərc etmişdilər. Bəli. Bu mitinqlə bağlı, bunu, yəni müxalifətin əleyhinə. Bu gündə Yeni Azərbaycan Partiyasının birinci səhifəsində Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin Əli Kərimlinin terroristə oxşayan bir kallaş şəklini yəni veriblər, məqalə dərc ediblər. Necə qiymətləndirirsiniz? Baxın, hakimiyyətin təsir dairəsində olan bütün televiziyalar, kütləvi informasiya vasitələri gecə-gündüz 2 aprel mitingi ilə bağlı əks-təbliğat aparırlar və bu mitingin təşkili ilə bağlı yalan informasiyalar yayırlar. Bu onu göstərir ki, hakimiyyət isterika içərisindədir. Çox böyük narahatlıq vardır və ona görə də öz aləmlərində, öz səviyyələrinə uyğun şəkildə güya ki, əks-təbliğat siyasəti həyata keçirirlər. Ancaq mən bildirmək istəyirəm ki, bu əks-təbliğat siyasəti o qədər ucuz və primitivdir ki, həm də hakimiyyətin intellektual kasatlığını, nə qədər argument qıtlığı çəkdiyini göstərir. Əksinə onların özlərinə qarşı bir əks-təbliğata çevrilir. Və son günlər xüsusilə Əli Kərimli ilə bağlı, onun radikal dini qruplarının görüşməsi ilə bağlı, hətta bəzi informasiya vasitələrində mən o informasiyaya rast gəldim ki, güya bizim mənim yaşadığım evdə bu dini qrupların bir toplantısı keçirilib. Belə informasiyalar yayılıbdır. Və bu tamamilə əsassızdır. Biz Azərbaycanda dindarların, mömin qardaşlarımızın azadlıq və ədalət uğrunda mübarizədə fəal iştirakını dəstəkləyirik və doğrudan da hesab edirik ki, Azərbaycan cəmiyyətində hüququn aliliyi təmin olunmadan, söz fikir azadlığı təmin olunmadan, demokratik dəyərlər oturuşmadan dindarların da öz dini azadlıqlarını təmin etməsi mümkün deyil. Yəni artıq Azərbaycan hakimiyyəti elə bir vəziyyət yaradıb ki, artıq dini siyasi əqidəsindən, dini əqidəsindən, cəmiyyətdəki statusundan asılı olmayaraq hər kəs yaradılmış bu baskı siyasətindən əziyyət çəkir. Ona görə də təbii olaraq ən müxtəlif kateqoriyalar, ən müxtəlif cəmiyyətin təbəqələri cəmiyyətdə azadlıqların genişləndirilməsi uğrunda mübarizədə iştirak edir və biz də bunu dəstəkləyirik. Və bu baxımdan hakimiyyət də bundan çox narahatdır və sanki bizi bir şantaj siyasəti həyata keçirir ki, bizlə dindarlar arasında bir məsafə yaradılsın ki, amanda bizi terrorçu adlandırırlar, amanda bizi zorakılıqda ittiham edirlər, siz gəlməyin. Bizim öz əlimizdən, yəni bu prosesə qoşulmaq istəyən qüvvələrin önünü kəsmək istəyir. Ancaq bizim mövqeyimiz ondan ibarət ki, biz dindarların da demokratik proseslərdə fəal iştirakını dəstəkləyirik və bunu təqdir edirik. Digər bir tərəfdən, bu cür yalan, həqiqətə uyğun olmayan informasiyaların yayılması ilə əslində cəmiyyətdə yenə bir ajotaj yaradılmağa çalışılır ki, güya dini qruplar, terrorçu qruplar bu aksiyaya qatıla bilərlər və burada silahlı, zorakı qarşı durma yarana bilər və bu da onların təhlükəsizliyi üçün təhdid yaradır. Qarşı durma olarsa da, yəni mən elə həmin sualı vermək istəyirdim sizə ki, yəni mitinqdə, cəhd zamanı qarşı durma olarsa da, İctimai Palatanın tərəfdarları hansı mövqədən çıxış edəcəkdir? Gücə güclə cavab verəcək, yoxsa sakit dayanacaq? Bizim prinsipial mövqeyimiz ondan ibarət ki, öncə onu qeyd edim ki, Azərbaycan Xalq Cəbhəsinin heç bir radikal, silahlı, terrorçu dini qrupunun əlaqəsi yoxdur. Biz dünya görüş baxımından, yanaşma baxımından dinç mübarizənin tərəfdarıq. Bu bir mənalıdır. Və İctimai Palatanın mitinq komitəsində də, Xalq Cəbhəsinin mitinq komitəsində də biz ayrılıqda məsələni müzakirə etmişik ki, belə bir təxribatlar olarsa, mən bugün Azadlıq qəzetində də bununla bağlı mənim mövqeyim çıxıb, AXCP mitinq komitəsinin sədri kimi. Bizim prinsipial mövqeyimiz bundan ibarətdir ki, əgər doğrudan da kimlərsə bu cür təxribatlara yol verəcəklərsə, bizim içərimizdən verəcəklərsə, biz onu zərərsizləşdirməyə çalışacağıq, onun qarşısını almağa çalışacağıq. Çünki bizim orada hər hansı zorakı hərəkətə getmək fikrimiz yoxdur. Biz dinc aksiyadan öz etirazlarımızı, öz şüarlarımızı çatdırmaq istəyirik. Yox, hakimiyyət tərəfindən də heç bir əsas olmadan, hətta belə bir təxribatlar olmadan zorakılıq tətbiq olunarsa, biz sadəcə olaraq öz mövqelərimizi, öz fikirlərimizi bildirməklə, dinç mübarizəmizi davam etdirməklə cavab verəcəyik. Hər hansı zorakılığa getmək fikrimiz yoxdur. Çünki bütün demokratik dəyişikliklər dinç mübarizə ilə qələbə qazanır və bizim dinç mübarizədə əsas məqsədimiz ondan ibarətdir ki, cəmiyyətin bütün kəsimlərini bu prosesə cəlb edək və doğrudan da bu gün Azərbaycan hakimiyyəti
təkcə müxalifətindən deyil, Azərbaycan cəmiyyətindən qarşı durmada olduğunu anlasın və cəmiyyətin bütün kəsimləri, daha geniş kəsimləri bu prosesə qatıldıqca artıq hakimiyyətin tədridi, psixoloji, siyasi və sosial tədridi siyasiyyətə həyata keçirəcək və bu hakimiyyət artıq bu tədrid olunduqca onun təməlləri sarsılacaqdır və doğrudan xalqın tələbləri ilə gec-tez ərəb ölkələrinə olduğu kimi razılaşmağa məhkum olacaqdır. Bu baxımdan hesab edirəm ki, Azərbaycan cəmiyyətində total narazılıqlar şəraitində məhz hər hansı zorakılıqla bu etirazların qarşısını almaq və onu konservləşdirmək mümkün olmayacaq. Artıq yeni bir mərhələyə biz daxil olmuşuq. Tələbləriniz, şüarlarınız dəyişibdir, yoxsa qalıbdır? Nədir? Tələblərimiz bundan ibarət. Həm sosial tələblər var, həm siyasi tələblər var. Biz ölkədə bahalaşma siyasətinə son qoyulmasını, işsizliyə son qoyulmasını, korrupsiya siyasətinə son qoyulmasını tələb edirik. Eyni zamanda siyasi məhbuslara azadlıq verilməsini, mətbuata, media üzərində olan təzyiqlərin aradan qaldırılmasını tələb edirik. Eyni zamanda sərbəst toplaşmaq azadlığının təmin olunmasını, parlamentin buraxılaraq yeni parlament seçkilərinin keçirilməsini tələb edirik. Və bu qism bizim siyasi tələblərimiz var. Və hesab edirəm ki, artıq bu bir mitingin tələbi olmaqdan, bir partiyanın, bir qurumun tələbi olmaqdan çıxıb Azərbaycan cəmiyyətinin ölkədə dəyişikliklər istəyən bütün təbəqələrin maraqlarını, istəklərini ifadə edir. O baxımdan biz inanlıyıq ki, proseslər yüksələn xətt üzrə gedəcəkdir və Azərbaycan cəmiyyətinin xüsusilə son günlər Ərəb ölkələrində baş vermiş demokratik dəyişikliklərdən sonra dinç mübarizənin, kütləvi mübarizənin perspektivinə, nəticə verəcəyinə inamı artmış Azərbaycan cəmiyyətinin tədricən siyasi proseslərdə daha fəal iştirakı şəraitində məhz biz prosesləri yüksək yalan xətt üzrə aparıb məhz ölkədə köçlü demokratik dəyişikliklərə nail olmağa bacaracaq. Bu baxımdan mən hesab edirəm ki, artıq biz yeni bir mərhələyə daxil olmuşuq. Artıq beynəlxalq ictimaiyyətin də bu cür mübarizə üsullarına, məhz avtoritar rejimlərin xalqların iradəsindən dəyişdirilməsi ilə bağlı prinsipial ifadə olunan mövqeyi vardır. Həm xalqda yaranmış bu mənəvi psixoloji üstünlük imkan verir, həm beynəlxalq ictimaiyyətin münasibəti imkan verir, həm də Azərbaycan müxalifətinin mübarizə əzmi, dəyişikliklərlə bağlı qəti və prinsipial mövqeyi eyni zamanda bütün demokratik qüvvələrin bir mərkəzə, ictimai palata formatı çərçivəsində bir araya gələrək bu istiqamətdə mübarizə aparması imkan verir ki, biz qarşıya qoyduğumuz məqsədlərə bu mərhələdə nail olaq. Studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini Fuad Qəhrəmanlı idi. Sağ olun. Sağ olun.